Baş sponsor Metak şirkəti. Xüsusi sponsorlar Baku Medical Plaza, Sonsuzluq Mərkəzi, Angelor Boğaz Spreyi və Tabletləri. Sponsorlar Raffle Tower Yaşayış Kompleksi, Evrolux Məişət Texnikası, Karaca Home, Berga Çayları, Carolina Valiant, Bialita Vitex Kosmetik Vasitələri, Best Beef Ət Məhsulları və Saloğlu Mebel təqdim edir. Mükəmməl bir ifa olacaq, ona görə tez gəldim. Totunun ifası, əvəz olunmaz ifadır. Totu gözəl sənətkardır. Axşamınız xeyir olsun, dəyərli dostlarımız. Axşam şovu 5-də 5-ə, hamınız xoş gəlmişsiniz. Elə bir vaxtda təbii ki, efirə gedir verilişimiz. Hamı işdən evə gəlir və elə bir vaxtda efirdədir ki, soyuqdan istiyə düşürsünüz və
Qarşınızda pürrəngi çay, açmışsınız xəzəri, baxırsınız, görək Zaur bugün nə edəcək. Maraq doğulan bir efir olacaq və bugün təbii ki, o şar, o açacaqsınız qırmızı 10 min, 20 min, 30 min Azərselin təbii təşkil etdiyi lotereya oyununa da keçiriləcək. Amma hələ ki, verilişin əvvəlidir. Əvvəldə nələr olur? Elə hər şey əvvəldə baş verir. Fani dünya, dünya fanidir, amma bu dünyada elə hərəkət etmək lazımdır, elə yaşamaq lazımdır ki, bu faniliyi hər dəfə insan göz önünə gətirsə, ağlından keçirsə, onda heç yaşamaz. Gərək insan hər bir gününü gözəl keçirə. Gününün ümumiyyətlə necə keçmək insanın öz əlindədir. Amma sağdan, soldan bəzi təsir göstər məsələ. Qarşıya elə insan çıxır və yaxud da elə bir insan adamı biraz qıdıqlayır, adamın keyfi yaxşı olmur. Amma bugün keyfim əlanın əlasıdır. Anonsa keçir edək, qayıdarıq studiyamıza. Axşam şovsu 5-də 5-ə xoş gəlmişsiniz, dəyərli dostlarım. Şov məkanda tək və əvəzsiz 5-də 5 öz işini davam etdirir. Üz ağardan verilişə Gülbahar Şükürlü odur, bax, ağ qarmonu ilə gəlir. Simarə İmanova ilə Rövşən Əzizin də məlahətli səslərini eşidəcəksiniz. Beşdə beş, birazdan. Elə indi, elə bu vaxtla 5-də 5 və dekabr ayının 28-də Fərdanı çox gözəl tanıyırsınız. Tək çənə adlı şov, stand-up şovsu olacaq və bütün Fərda sevənləri həmin o şoya dəvət edirik. Heydər Əliyev adına sarayda möhtəşəm bir şov proqram və 28 dekabrda bütün Fərda sevənlər orada cəmləşəcək və hamını dəvət edirik biz də həmin o şoya tamaşa etməyə. Və biz təbii ki, bu həftənin 5-ci günü tələbəni çağıracağıq, o tələbə ki, bizdən köməkliyi istədi, təhsil haqqını ödəyə bilmir. Artıq biz Xəzər televiziyası olaraq, 5-də 5 olaraq bu kampaniyaya start vermişik. İndi nə qədər bir 12 tələbəyə təbii ki, köməkliyi göstərmişik. Bu da bu tələbənin növbəti, belə deyək də, növbətisidir. Və inşallah hələ ki, axarıncı olacaq, gedəcək. Bu, dekabra, yanvara qədər köməkliyi göstərəcəyik. Səsi verir. Daha bir tələbə var yanımızda. Necə sağadır? Şükür. Adın nədir? Yav. Hansı universitet? Azərbaycan Texniki Universiteti. Hansı fakültə? Elektrotexnika və energetika. Neçənci kurs? 4. Ödəniş? 1600. Kim var evdə? Mama. Keçək evə? Keçək. Çətinliyinəm, atasız başa vurdu. Necə ödədiniz üçünü? Birinci il maşınımızı satdı, ikincində qızıllarını satdı. Üçüncüdə banka girmişəm, hal-hazırda qutarılmışam. Yəni ki, çətinlik çəkirəm. Ağlamayın da xarş edəm. Təşəkkür edirəm, üzvüz. Allah köməniz olsun, narahat olmayın. Zahar Kamal tələbələrə kömək edir. İnşallah bu ili biz ödəyəcəyik. Kömək eləyənlərin də kömək olsun, Xəzər TV-nin də kömək olsun. Eşitmişəm, yaxşı meyxana deyəcəksən. Bən. Deyəcək? Deyəcək. Zaur Kamal hər an köməkimizdədir, 5-də 5 hər zaman ürəyimizdədir. 5-də 5 hər zaman ürəyimizdədir, Zaur Kamal hər an köməkimizdədir. Zaur Kamal hər an köməkimizdədir. Zaur Kamal hər an köməkimizdədir, 5-də 5 hər zaman ürəyimizdədir. Hamı bugün 5-də 5-i izləyir, Çinli Zəmşə sözünü gərək düz deyir. Çinli Zəmşə çalışır, düz söz deyir. Zaur Kamal tələbələrə söyləyir, kömək edərik bu ki bizim əlimizdədir. Kömək edərik bu ki bizim əlimizdədir. 5-də 5 hər zaman ürəyimizdədir. Zaur Kamal həmişə köməkimizdədir. Mən fikrim, xəyalım bu verilişə getdi, nakam ürəklər də kam. Zaur sağ olsun bizə yardım etdi, ona görə hər vaxtı gərəyimizdədir, ona görə hər vaxtı gərəyimizdədir, 5-də 5 hər zaman ürəyimizdədir, 5-də 5 hər zaman ürəyimizdədir.
Öz aramızdı yaxşı meyxana getdi. Öz aramızdı yaxşı meyxana getdi. Həm mühəndis, həm də elektrikdi. Təsəvvür et, evdə işıq keçibdi. Bunu bağlamaq yenə də kürəyimizdədir. Bunu bağlamaq yenə də kürəyimizdədir. Beşdə beş hər zaman ürəyimizdədir. Mənim sözüm layiq olub əhsənə. Çingiz səni bəş sıxacaq məngənə. Lamıçqanı ötür cinən sən mənə. Onu ora bağlamaq diləyimizdədir. Bağla cinən, bağla cinən. Zavub Kamal həmişə köməyimizdədir. Beşdə beş hər zaman ürəyimizdədir. Zavub Kamal həmişə vacib elə. həmişə şıxlıqda. Stolüstü meyxana buna deyirlər yəqin. Stolüstü meyxana dedi, bağladım sənə. Sağ ol. Həmin tələbə həftənin 5-ci günü studiyamıza təşrif buyuracaq. Təbii ki, elə o təhsil haqqını efirdə biz ödəyəcəyik bu cürə. İnsanlar var ki, Rusiyadan baxır, başqa bir yerdən baxır, Azərbaycanın özündən baxır. Bu cürə tələbələr yardım göstərmək istəyir, təhsil haqqını ödəmək istəyirsə, İnstagram səhifəsinə girsinlər. Zaur Kamal bir şəriflərlə bizi İnstagramdan izləyib. Oradan təbii ki, nömrəmizi götürsünlər və zəng etsinlər. Keçən dəfə Ruhi xanım çox sağ olsun. Elə, bəlkə elə Ruhi xanım göndərdiyi pulsa 5-ci günü verərik həmin o tələbiyə. Dəvət edək dostlar qonaqlarımızı, amma təbriklər var, qoy o ünvanına çatdırım tam rahat olaraq. Elcanın 14 yaşı olur, anası Yasəmən, xalası Ülviyə, Afiyə, babası Rəcəb təbrik edir. Biz də təbrikə qoşuruq, Turalın 10 yaşı olur, əmisi Kamran və ailəsi təbrik edir. Və bir salamımız da var, haradır? Quba rayonunun, Qəsreş kəndinə. Qəsreşin yayı gözəldir. Qar yağıq bu, qışı da gözəldir mənə elə gəlir. Qız Əhməd dayıya buradan salamlar satdırırıq və bizə həmişə baxır bizim efirə. Totu, bir sisəgah ilə bir şeir deyəcəm. Hə, başlayırıq artıq, şeir deyəcəm. Yanıqlı tar yandırsın məni. Si. Qayıdıb gəlmişəm yanına yenə. Nə olar, bu dəfə qəlbimə dəymə. Deyəsən, gülürsən acizliyimə. Nə eləyim, küslü qala bilmirəm. Zaman gözləmir, ömür gün axır. Soyuqluğun məni yandırıb yaxır. Gözüm gözlərinə yalvarıb baxır, nə eləyim, küslü qala bilmirəm. Uçub buludlara qona bilərəm, bu dərdin əlindən sola bilərəm. Ömürlük az susuz qala bilərəm, nə eləyim, küslü qala bilmirəm, nə eləyim, küslü qala bilmirəm. Gülbahar Şükürlü gəlir, Azərbaycan Respublikasının əməkdar artisti. Şəhimdən çiçək sizin üçündür, gəlin yanıma. Salam əleyküm, hamınızı salamlayıram, Zar Hüsəni. Musiqiçiləri, qonaqları, komandanı, hamını. Yox, küsməmişəm. Sadəcə incimişim, keçdi getdi. Keçdi getdi. Allah rəhmət eləsin. Sağ ol, çox sağ ol. Elə bir hal, elə bir hadisə olmuşdu, qoy, nəql edim, öz səhvimi də başa düşürəm təbii olaraq. 19 dekabrda, ad günümdə Gülbar xanımın həyat yoldaşı dünyasını dəyişdi.
həmin günü. Hətta Zahid müəllim eşitdiyimə görə Gülbahara deyib ki, o kişinin ad günüdür. Mən çox istəyirdim, indi istəməsin, belə deyirlər də. Həmin günü deyib ki, get Zahura bir hədiyə göndər. Mən toydan gəldim o gün axşam. Yəni, dedi ki, bilirsən, bu gün Zahurun ad günü idi. Bayaqdan onu təbrik edirlər. Həmin günü rəhmətə getdi, axşamı. Hə, mən bir birə işləmiş evə gəldim. Zahur gecə 3-də Zahur getdi. Və mən gəldim, nə qədər söhbət eləmişim. Bir yarım saat, bir saat səndən danışdı. Yəni ki, dedi ki, sabah apararam səni. Bəs gedərik, təbrik eləyərsə onu. Mən hədiyəni verərəm, qayıdarıq. Bu belə bir şey idi. Allah qəni-qəni rəhmət etsin. Bir şey, amma küsünün inciliyi nədir? Çünki Gülbahar xanım həmin o yas mərasimdə məni də görmək istəyirdi. Mən də... Yox, bir şey necədir? Mən istəmirdim bu barədə danışaq. Yox, mən istəyirəm. Bir şey, insan 3 dəfə evlənər, 2 dəfə toy eləyər, insan bir dəfə dünyasını dəyişir. Sən heç olmasa görək, ən azından bir dənə zəyin vurar. Çiçək sənin o qədər tərəfli tuturdu. Çiçək eşidən kimi gəlir, anası, atası. Yəni, onlar da... Acizəm, Gülbahar xanım, bir şeydim. Amma mən efirdən başsağlığı verdim. Bizim çox tanıdığımız bir dostumuz var, adını çəkmək istəməzdim. Həmin o xanıma mən dedim ki, biz, yəni, dünyasını dəyişən günü gedək... Xumardır da, bilirəm. Deməyək, dəyək. Yəni, yox, mən bizə nəyə görə? Mən xumarı da sonra başa düşdüm. O bir efirdə deyib ki, mən heç atamın deyirəm. Yəni ki, o da başqa bir aləmin adı. Mən onu da başa düşdüm. Bilirəm, mən xumar xanımdan danışdım. O Zahid indi istəməsi, o qıdı çox istəyirdi. Onun yoxluğu ilə bəlkə də o da barışmır. Yəni ki, özünə gələ bilmə, onu hiss edirəm. Gülbahar xanıma mən efirdən başsağlığı verdim. Sonra xumar xanıma dedim, xumar xanım, bir gün gedərik. Dedi, Zahur, gedərik. Sonra zəng saldım xumar xanım. Xumar xanım dedi ki, Zahur, mən gedə bilmirəm yas yerinə belə elə. Yəni, elə də mən də gələ bilmədim doğrusu, valla. Yox, başa düşürəm, indi oldu da. Bir dənə deyirəm ki, adi bir dənə yazardı. Mən efirdən başsağlığı verdim. Mənim üzüm gəlmədi ki, çünki... Sən bizdə çox olmuşsan, bəlkə bir 15 dəfə olmuşsan, nə bilim, 20 dəfə olmuşsan. Yəni, arada sən bizim 5-də 5 verişi, ay zarur çəkəndə o vaxtı, nəsə belə də deyirdin, hələ bilməm kimi çəkim. Bəlkə gülü gələk, siz də çəkək. Zahid dedindən gəlsin, hazırlaşır. Yəni ki, sən o hörmət eləyib də, ən azından sən nəsə gəlməliydin, başsağlığı verməliydin. Yəni, 19-u ilidir. Səhvi başa düşürsən, daha mən sənə nə deyirəm. Təbii ki, mən efirə. İlində inşallah. Bizdə, zarur, çox sağ ol, gəlmişkən varsan, 3-40-a cümə axşamıya gəlmənləri ilə buraxmırlar. Sözə baxın. Allah rəhmət eləsin. Kefiniz, əhvalınız necədir? Sağ ol. Mən istəyirdim bugünləri biraz... Yox, sadəcə olaraq mən istədim. Allah haqqı. Yəni ki, o qədər pozitiv insanı idi. Hələ yuxuma da girir, gülür, danışır. Bab eləncinin insanı idi. Mən yenə də... Kimlə yaşayırsınız? Kimlə qalırsınız? Oğulun, qızla? Nəvəm məyilə qalır. Yəni ki, evlat... Nəvən də sənə Qarmon Gülbahar deyir, ha? Qarmon nənə. Qarmon nənə. Buradan da doğrudan elə söz açılmış. O, oğul yoxsa qızı? Oğlumun yəni qızıdır. Oğlumun qızıdır. Mən %100... Sən verişində olmuşdur. Mən %100 bildim o oğlumu. Sən verişində də olmuşdur. Çünki nəyə görə? O qədər istiqanlı uşaqdır. Çünki nəyə görə bildim? Qızımızın uşağı olsa elə öyrətməzdi uşağı. Öyrətməyiblərəm. Səni çox istəmir, o birisi nənəsini çox istəyir. Bir sənə necədir? Deyir ki, mənə o nənə çox alır, düz deyir də. Sən niyə almırsan? Mən vaxtım olmur almağa, indi mən almıram. Amma o qalır sizlə. Hə? O qalır sənə? Yox, qalmır, qızımın qızı qalır mənə. Görürsən, həmişə ataya, anaya... Yəni ki, gəlinimlə də o qədər mehribanam. Gəlinimə yığıblar ki, benim qaynananla aran yoxdur. Valla, Allah hamının gəlinlərini xoşbaxt eləsin. Tək elə, belə dosta, əzizə elə Allah gəlin qismət eləsin. Tərbiyəli namusdur, əli namazdır, dinli imanlı qızdır. Yəni, nahaqdan danışmasınlar. Ay, uşağı öyrədiyib, eləyib. Bir az sonra... Çox yaxşı aramız var. Bir az sonra Rəmiş müəllim Nevi ilə canlı bağlantı edəcəyik. Çingiz hal-hazırda hazırlaşır, startı gözləyir. Çünki eşitdim ki, bir baza naxoşdur, xəstədir. Amma sonra gördüm ki, xəstəlik yalan imiş. Özünə bir tam tərahlı bir ad günü keçirib gəl görəsən. Bir az sonra kev əhvalını xəbər alacağım sənətkarın. Amma dəvət edək, iki gözəl sənətkarı dəvət edirik. Azərbaycan Respublikasının xalq artisti Simarə İmanova və Rövşən Əziz gəlir dostlar. Onlar da xoş gəliblər. Thank you.
xoş gəlmisiniz. Rövşən bəy, Simarə xanım, kef əhval mənə elə gəlir yaxşı olmalıdır. 5-də 5-də varsınız, kef əhval yüksək səviyyədə. Təşəkkür edirəm dəvətinizə görə, bizə baxan tamaşaçıları və bütün Xəzər ailəsini salamlayırıq. Əleykümə salam, buyurun. Salamlayıram mən də Zahar bəy sizi, bizi izləyən bütün tamaşaçılarımızı, burada yerləşən tamaşaçılarımızı, musiqi sənətkarlarımızı, dəyərli sənətkarlarımız, Allah hamınızı var eləsin. Sən bir dənə təzə mahnım var, fanaqram. Onu oxu, sonra canlı. Simarə xanım, əyləşin. Siz də xoş gəlmişsiniz. Ağçayımdan çiçək sizindir. Nə mahnı? Fanaqram asad lazım deyil. Bu mahnının bəstəkarı Fərid Kərimli, sözləri Tural qardaşımıza aiddir. İlk dəfədir ki, heç yerdə səslənməyib. Zahar qardaşım, elə istədim sizin verilişinizdən başlayaq. Bir az sonra yenə deyirəm, Rəmiş müəllim evi ilə canlı bağlantımız olacaq. Görək Gülü xanım necə baxır Rəmişə. Sən arzusan, ömrümə yarsan, dilimdə əzbərdi tək sənin adın. Nə yaxşı mənimsən, nə yaxşı varsan, Tanrıdan ömrümə hədiyə qadın. Ümid sən arzusan, ömrümə yarsan, dilimdə əzbərdi tək sənin adın. Nə yaxşı mənimsən, nə yaxşı varsan, Tanrıdan ömrümə hədiyə qadın. Baxışı aman yarım, qaşları kaman yarım, saçları sümbülsüz sən, ah, nə yaxşı ki mənimsən. Olsun yaşayak, xoş arzu xoş dilək olsun yaşayak. Səninlə hər şeyə razıyam mən, sadəcə duz çörək olsun yaşayak. Bir döyünən ürək olsun yaşayak, xoş arzu xoş dilək olsun yaşayak. Səninlə hər şeyə razıyam mən, sadəcə duz çörək olsun yaşayaq. Gəl yaşadım sənin gizli canımda, alın sorağını əl səsdən sənin. Gəl gizlədim səni avuclarımda, qoruyum hamıdan hər kəsdən səni. Baxışı aman yarım, qaşları kaman yarım, saçları sümbülsü sən, ah, nə yaxşı ki mənimsən. Olsun yaşayak, xoş arzu xoş dilək olsun yaşayak. Səninlə hər şeyə razıyam mən, sadəcə duz çörək olsun yaşayak. Bir döyünən ürək olsun yaşayak, xoş arzu xoş dilək olsun yaşayak. Səninlə hər şeyə razıyam mən, sadəcə duz çörək olsun yaşayak. Səninlə hər şeyə razıyam mən, sadəcə duz çörək olsun yaşayak. Sevgidən, məhəbbətdən, eşqdən bəhs edən bir ifa idi. Bəli, bəli. Çox sağ ol, Rövşən. Siz sağ olun.
bu mahnının müəlliflərinə təşəkkür edirəm. Gözəl ifadır, gözəl musiqi yazıblar. Biraz sonra canlı ifa... Fərid Kərimliyə aid. Canlı ifa təqdim olunacaq. Canlı oxuyacaqsınız Simarə xanımın o gözəl bal səsi ilə. Fonoqrama yox, başqa efirlərdə. İndi nə edəcəyik dostlar? Birbaşa bağlantımız Rəmiş müəllimin, Rafiq müəllim evindən olacaq. Diqqətlə baxaq bu ana tamaşa edə. Axşamın xeyir Çingiz. Axşamınız xeyir Zahab, necəsiz? Sağ ol Çingiz. Buyurun. Rəmiş müəllim yanımdadır, piyanoda ifa etmək istədi. Salamlar olsun Zahura. Salam, salam Rəmiş müəllim. Necəsən, ay Zahur qardaş. Sağ ol, bəd dedilər xəstəsiz, ay belə Rəmiş müəllim vəziyyəti yaxşı, sonra da ad günü keçirmişsiniz. Yo, mən xəstə döyüləm. Mənim hərəkətim bəzi... Sənətkarları xəstələndirir. Mən ad gününü mənim dostum, qardaşım, Trabzondan Rövşən qardaşım elədi. Ona görə mən sizi çağıra bilmədim. Niyə? Amma... Trabzonda elədiniz? Amma... Həmən yox, oradan zəng vurdu, burada elədik. Amma sən ona görə sənə dəvət eləmədim ki, sən efirin vaxtıydı da, sən efirdən ağlamaq... Gülü hanı, gülü, gülü. Gülü hanı, gülü. Vay gülü bacı gəl bura, gələr indi, ne gəldi? Ay Rəmiş müəllim, bacı deyirsiniz gülüyə? Can Zahur, can. Axşamınız xeyr olsun, gülü xanım. Allah sizi Rəmişsiz, Rəmişi də sizsiz Allah dalı etməsin. Azərbaycanı da sənsiz eləməsin. Öpürəm, sağ ol. Həzər studiyasını Allah əsirgəməsin. Ad gününə çağırmadınız məni. Bütün əməkdaşlarınıza salam göndərirəm. Ad gününə. Ad gününə Zahur, sən qadan alarım. Sən efirdəydin. Ona görə mən səni narahat eləyə bilmədim. Başına dolanaram. Yoxsa sən bizim həmişə evimizin ən əziz oğlusan. Çox sağ olun. Rəmiş müəllim, pendiri dəri saxlayar. Arvadı da ki, əri. Saxlaya bilmirsiniz da. Bir-bir bizə maşallah yaxşı baxırsınız. Bəli. Elə bir dənə də məsələ var. Elə bir də məsəl var. Aha. Deməli, elə adamlar var ki, arvad əri saxlayır, ər arvadı yox. Allah bizlərdən uzaq eləsin. Var mı çox eləsi? Piyanoda bir mahnı, yanımda da burada bir oğlan var. Çingiz. Çingiz. Deyir ki, hamıdan yaxşı oxuyuram, gəl onun səsinə biraz qulağa sax. Biraz sonra, sonda sizin ifanızla studiyaya qayıdış edəcəyik. Amma çünki sualların varsa, suallarını ünvanlaya bilərsən. Mənim suallarım çoxdur. Buyur, birinci başlayaq. Zahar, mən gördüm o döşəyi gördüm. Dəvə yunundan olan döşəkdə yatır Rəmiş müəllim. Dəvə yunundan? Bel ağrısına xeyirdə dediniz. Bəli, dəvə yunundan olan. Doğrudan. Bütün əzələlərin ağrısına xeyirdir. Qol ağrısıdır, bel ağrısıdır. Bütün əzələlərin ağrısını çəkir. Dəvə yunu. Aa, düz deyir. Mənə də o belim ağrıydı. Mənə də verdi belə bir nəsə. Yadınızdadır Gülü xanım. Bant kimi belə verdiniz mənə. Mən də belimə bağladım. Mənə də bir dənə kəmər kimi bir şey vermişdiniz. Yadınızda belimin ağrısı elə getdi. O da dəvə yunuydu. Bəli, bəli. Bəli, bəs ona görə verdim də, kəsə ağrısı belə. Ha, getdi. Ay, Gülü, bir də mənə hədiyə vermək istəyirdin. Zorla, güclə evdən çıxardırın, dedim, lazım deyil, onu mən götürmərəm. Nə idi o, onu da dedə, efirə görün. Antik nə, samavarım var idi bir dənə. Deyirəm, rəhmətli qız, mən çay içənəm, harada samavarı... Hə, hə, götürmə. İstəyirsən, indi göndərəm. Yox, yox, lazım deyil, öpürəm, sağ ol. İndi göndərərəm o samavarı sənə. Yox, yox, yox. Döşəyə gücüm çatmadan, amma samavarı götürə bilərəm, sağ ol. Yox. Balaca samavardır, balkonda oturanda onu, xobda çay iç onu. Mən vaxtım olur balkonda rəhmətliyin qızı oturmağa. 3 metrilikdir. Bir də bir şey var. Sən oturmazsan, oğlanların oturar. Gülü xanım. Bir şey açıqlayayım da, sağ ol, sağ ol. Maşını Gülü xanım idarə eləyir. Aha. Gülü xanım idarə eləyir. Sənətləri də Gülü xanımın adınadır. Təbii, ev, eşik, hamısı da Gülün adınadır məncə. Ha, Gülü xanım? Hamısı, sənətlər buradadır, göstərə bilərik. Nikahınız var Gülü xanım sizin, Rəmiş müəllimlə? Necə? Nikahımız bəli, bəli, var.
Neçə... Valladan da var, hökumətdən də var. İkisi də var. Neçə ildir bir yastığa qoyursunuz başınızı? 78-dən bəri hesabla da. Doğrudan da mehriban ailəsiniz. Valla neçə illərdir? Bak, günün ərəmişin nicaha nə ehtiyacı var? Bu adamlar Volqada da yaşayıblar. Dəniz qırağında da yaşayıblar. Bunların nicahı göydə kəsilib. Rəmiş mənim həyatımdır, rəmiş mənim nəfəsimdir. Can. Ayımdır, ulduzumdur, dənizimdir. Bəs o nə deyir? Görək o nə deyir? O elə deyəcək yoxsa yox? Deyir, Rəmiş, sən nə deyirsən? Rəmiş müəllim. Deyir. O istəyin heç cür bildirə operatör... bilmir. Operatör... Gülüş sizin nəyinizdir, Zahar soruşur. Ha? Gülüş sizin üçün kimdir, nəyinizdir? Gülü yıxılı evin dirəyidir. Ay, Zahar, sən bilirsən ki, bizim yaxşı, yaman günlərimiz həmişə Gülü ilə bir yerdə keçir. Və sən görmüşsən. Onların hamısını sən görmüşsən, sən onun şahidisən. Bir uzaqdan evi biz göstərək. Biz də səni ona görə çox istəyirik ki. Evi üç otaqdı, iki otaq idi. Evi göstər. Sən, ay zavur, sən. Aha, buyurun. Bizim hər günümüzü gördün. Bax, indi belə bir evdə yaşayırsınız. Dövlət başımıza təşəkkürümüzü bildirək ki. Sənin telekanalında sən... Belə bir evlə təmin etsin sizin sənətkarı. Sizin bina obrusu yerdə olanda... Ay, sağ ol. Bəli, sən məni 3-4 dəfə çağırdın telekanala. Aha. Oradan məni Moskvadan görüb dəvət elədilər. Hə, o pullarına Gülü yığdı, biraz elədi. Nəsə gəldik, burada bir yer yaratdıq. Allah gözəl prezidentimizin canını sağ eləsin. Evlə təmin etdi sizi. Bu üç otağı mənə pay verib. Mən prezidentə canım qurban. Səhətiniz... Hörmətli Mehriban xanım da... Məni yönətdi hərbi qospitala, Tofiq həkim də məni sağaldır. Hə, indi heç bir şikayətim yoxdur. Yaşınız neçə oldu? Onların himayəsi altında yaşayırıq. Allah ömür versin, dövlət başımıza da. Yaşım elə də 75 oldu Zahur qadınım. Doğrudan, 75. Bəli, təbrik eləyək sizi, 75 yaşınız münasibətilə. Rəmiş müəllim, öz-özünüzə güzgüdə... Yaxında sən də bir ad gün eləyərsən mənə. İnşallah, Rəmiş müəllim, özünüzə baxanda güzgüdə deyilsiniz mi? Yaxşı qalmışam, yoxsa yaxşı qalmamışam? Sənin kimi qardaşı olan adam yaxşı qalmalıdır, ya, necə olmalıdır? Öz-özünüzə deyilsiniz, yaxşı qalmışam. Gülü kimi də yollaşı. Ay, Gülü. Ay, balam, Gülü, Gülü. Yuxudan oran kimidir, ürən nə istəyir? Deyirəm, süddaş, bir də görürəm, hazırdır. Hə, Gülü belədir, Gülüdür də, gülüsüz. Gülüsüz həyat yoxdur bizə. Xanımını bu qədər çox istəyən var mı, görən? Var, xanımı qorusun. Ay, Rəmiş müəllim. Xanımını bu qədər çox... Məni dünyada çox istəyən Gülüdən başqa, məni bir Allahım istəyir, bir də Gülü. Niyə ananı... Amma belə dostlarımız çoxdur. Təyyar var, Məsum müəllim var. Çox gözəl mənim qardaşlarım var. Allah ömür versin. Göydə Allahımız, yerdə prezidentim var. Belə gözəl prezidenti olan oğlan həmişə yaxşı yaşamalıdır. Mənim Zahur kimi gözəl dost qardaşımız var. Sağ olun. Bir gözəl ifa istəyirik. Mənim Trabzonda Rövşən adında qardaşım var. Çingiz, bir ifa istəyirik. Vaxtımız azalır. Onun bir Rövşən qardaşı da burada var. Bir ifaya keçid edək. Çox sağ olun, Rəmiş müəllim. Allah sizə ömür versin. Sadəcə o səhətindən istəyirik tanış olaq Rəmiş müəllimin. Oxuyaq onu, adıcını oxuyaq. Oxuyarsan. Doğrudan da neçə illər bir yerdə ömür sürdülər, ömür sürürlər dəyərli dostlarımız. Acı günləri də oldu. Yəni, Rəmiş müəllim də elə belə Rəmiş müəllim olmayıb. Onun cavanlığında, yəni o zülüm verib Gülüyə, amma Gülü onu dözüb. İndiki gəlinlər, indiki xanımlar dözməz. Valla o ona dözdü və onu sağ qalmağında da mənə elə gəlir Gülünün rolu böyükdür. Çox sağ olun, minnətdaram. Allah ömür versin və gözəl xanım Gülbahar Şükürlüdən gözəl bir ifaya eşidək. Gəlsin ifa. Ooh, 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 ooh,
Canlı ifaya keçid edək Simarə xanım və Rövşən əziz, nə oturmusunuz? Qalxın. Gülbar xanım, siz... Yo, bərabər, bərabər. Aha. Qalxın, bir alqış edək. Buyurun. Və bugün, dostlar, sizi də müşayiət edəm. Aha, biraz o vaxtı alaq oradan, dostlar, əgər mümkündürsə. Buyurun. Siz seygah edin. Hə, lap gözəl olar. Buyurun. Vaxtımız azalır, dostlar. Buyurun. Bir nəzər üzün görəni nə öyləmə
Dili beymar bütün musiqi dərman kimidir. Onsuz aləmdə bu aləm mənə zindan kimidir. Unutar dərdi qəmi kim eşidər musiqini. Unutar dərdi qəmi kim eşidər musiqini. Sanki dünya o zaman bağ gülüstan kimidir, aman aman. Necə canan sever canı kimi aşıklar. Necə canan sever canı kimi aşıklar. Sevirəm musiqini sevgili canan kimidir. Tərə bax nəvəsi bülbül kimi gülzar tutub aman aman ay. Tərə bax nəvəsi bülbül kimi gülzar
qoyru cənnəti bana. Ay ana canım ana, şanım şöhrətim ana. Qucağın güllü qışı, qoyru cənnəti bana. Ay ana, ay ana, qoyru cənnəti bana. Ay ana, ay ana, şanım şöhrətim ana. Azərbaycan Respublikasının xalq artisti. Analar haqqında nə qədər mahnılar var, hamısı gözəldir. Bu da bir gözəllik verdi. Gəlin. Öz anam başda olmaqla bütün analara həsr eləyirəm. Dünyasını dəyişmiş analara Allahdan rəhmət arz eləyirəm. Həyatda olan anaların qarşısında baş əyirəm, can sağlığı arz eləyirəm. Azərbaycan var olsun bizim analarımız. Mahur gəlir, mənim çox sevdiyim gözəl bir ifanı təqdim edəcək. O qədər ifaçılar gəlib, onları ifa edə bilmədilər onu. Amma bir də Gülbahar xanımdan bir də zümzümə elədim. Telefonda başladı onu ifa eləməyə. Siz Mahur 1-2-3 dəqiqə ifa eləyin. Dalıca da qoşulacaq gözəl sənətkarımız. Röşən, gözəl ifa təqdim edəcəksən. Qardaş da buradadır. Dəniz qardaşımız, xoş gəlmişsən. Qardaş, sən də səfa gətirmişsən. Eldəniz, vur getsin. Thank you.
geldin karım bu gece. El demey, üstte gülüş, geldin karım bu gece. Pis nezerden uzak ol çeşmi kumarım bu gece. Yar üzüyen meyne kızarmış, mey yetmiş üzü ağ. Yar üzüyen meyne kızarmış, mey yetmiş üzü ağ. Ne meharet elemiş sakin yavrum. Bu gece, bu gece. Mecnun kim yan? Zülfüne bağlı olanların beni mecnun kim yan? O çemen zarı diler bülbül zarım bu gece. Kavkirinden hele mən bir cəd gün açmamışam. Tökülür qudsi qələmlə nə ki varım bu gecə. Bu gecə ya. Mm-hmm.
Tün yəqin bildin əsimi ağzının var olduğum o yəqini sən güman etmək diləmsən etmək Cananıma can bəxş edirəm, can gedir əldən Can qeydinə qaldıqca da canan gedir əldən Can istəmirəm, canan əzizdir mənə canan Can verməsəm ol canan əziz, can gedir əldən Can istəmirəm Canan əzizdir mənə canan Can istəmirəm Canan əzizdir mənə canan Can verməsəm ol canan əziz can gedir əldən Ey vəslindəykən qədrini bil cananı neydir Mən alı keçir ömrünü Hər an gedirəm Bu eyvanam, bu eyvanam Bu eyvanam, bu eyvanam Uydanırsa yana, yana Ve baxırsa yana Qız məni saldın olsun Səndən ayrıla bilmirəm Səndən ayrıla bilmirəm Səndən ayrıla bilmirəm Yerdən ayrıla bilmirəm Ay qara qış, ay qara gün Mükəmməl. Bu mənə elə gəlir lap elə yerinə düşdü. Çox sağ olun Gülbahar xanım. Gözəl ifaya görə. Çoxdan idi efirlərimizdə yox idiniz. Bir ilə qədərdir. Bir ildən də çoxdur ki, efirlərdə bizim yox idiniz. Berqa çayından gözəl çaylar gedəndə xanımlar. Çox hörmətli bəyimiz. Xanımınıza verərsiz. Allah köməyiniz olsun. Çaydan. Yenə küstüm. Niyə? Niyə küstün? Sən də dəymə düşər. Mən sevmirəm elə... Mikrofonu təxribat edirsən. Mən neyinim? Sən mikrofonu tutub dalğanı qarışdırırsan. Ha? Təbriz, nə iş görürsən? Olur da... Niyə elə məhz Simarə xanım mikrofonu işləmir? Mikrofonu götürür. Niyə elə məhz? Simarə xanım. Amma mükəmməl, gözəl ifalar oldu. Yox, tamaşaçılar sevirdi oradan canlını. Təbii ki, əlbəttə. Biz efirə gələndə həmşə çalışırıq ki, canlı oxuyaq, Gülbahar xanım. Barmaq ilişsin, amma ki, canlı. Canlı oxuyaq, yəni tamaşaçılara da o ləzzət eləyir ki, canlı ifa. Amma ki, mikrofonda belə təxribat olanda, onda... Toylarda da eləyirlər, o üzrə. Çox eləyiblər toylarda. Toylarda o başqadır. Axı, bu efirdir, zaur. Efirdə yəqin düşməniniz var, yəqin. Bax, bunun günahı səndədir. Mən bunun günahını səndə görürəm. Dostlar, biraz sonra Azərselin Latre oyununa keçid edəcəyik. 53-53-ə kim boş SMS göndəribsə, inşallah oradan pul qazanacaq. Nə qədər vaxtımız qalır, dostlar? Çox sağ ol, Röşən, minnətdaram. Gözəl ifalara görə bugün bizi feyziyab etdiniz. Mən də sizə təşəkkür edirəm, Zahar bəy. Bayaq İnstagrama baxıram, Simarə xanımın anam mahnısını tamaşaçılar soruşur, harada var, artıq YouTube-da varmı, baxa bilərlər. Və sizin də o mahorunuzdan yoxdur ki, yox, onu bir lentə almadınız da.
Tənbəlsiz Gülbahar xanım, valla. İnanırsan, elə bu yaxınlarda deyirdim, Zarun acığına lenti aldırım. Acığına. Kakas danışmıram, aldırım lenti. Yox, yoxdur. Sizin nə qədər xoşlamadığınız insan olsun, o da Zaur Kemal olsun. Gör, iki dəfə deyir ki, mikrofonu sən eləyirsən. Hətta göz eləyirəm ki, Simarə xanım yaxşı oxuyur o mikrofonla. Mənə nə? Mən müğənni deyiləm. Mən xanəndə deyiləm ki, aparıcı olsam, öz də mənim efirimdə, öz efirimdə elə şeylər edərəm. Gələn səfər gələndə mən aparaturanı özümlə gətirəcəm. Bəli. Valla. Söz verirəm, özüm gətirəcəm. Ümumiyyətlə, izahat yazın, iki dəfə mikrofon xərəb olub, ondan izahat alın sabah. Belə baxma. Yox. Əsas odur ki, burada bizim... Sən mikrofona baxmalısan. Burada bizim səs rejissorumuz çox gözəldir. Yəni, mən bilirəm. Çox gözəl səs qurur. Amma o nəsə sən orada nəsə əməl qurmuşsan, orada nəsə iş qurmuşsan. Sən canı düz deyirsən. Valla yox, Zaur, sən iş qurmuşsan. Sən canın deyirəm. Mən oradan baxırdım ki, sən nəsə göz qaş eləyirsən. Bəli. Bu bizdə hər şey var, bunun qəlbində elədir. Bax, tamaşaçılara mən üzümü tutub deyirəm. Mən bunun günahını Zaurda görürəm. Doğrudan, səmimi deyirəm. Uzeydin axı, bax, gör nə düz deyir. Qoy deysin də. Qısaradan sonra dostlar, qaydarıq studiyamıza. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.